Bugündən Azərbaycanda toy və digər şənliklərə getmək üçün peyvənd sertifikatına dair tələb dəyişib. Belə ki, 18 yaşdan yuxarı olan şəxslər 2 dozadan 6 ay keçəndən sonra 3-cü booster dozanı vurdurmayacağı təqdirdə toylara buraxılmayacaq. Qanun fevral ayının 15-dən qüvvəyə minir. Etibarlılıq müddəti COVID-19 xəstəliyinə yoluxmuş şəxslərin sağalaraq immunitetə malik olmalarını təsdiqləyən sertifikat üzrə 6 ay, həmin müddət bitdikdən sonra isə 2 doza vurulması nəzərdə tutulan peyvəndin 1 dozasını aldıqda müddətsiz olacaq. Beləliklə, yeni tələb 150 nəfərə qədər toy və digər şənliklərdə iştirak edən 18 yaşdan yuxarı bütün qonaqlara münasibətdə qüvvədə olacaq.